Biz birbirimizi çox sevirik. Yəni bizim münasibətimiz 2-3 günlük münasibət deyil. Düz 2 ildir bir yerdəyik. Neçə vaxtı görüşürlər? 3 ayda. 2 il. Deyirəm Aysevir. Əli ilə Aysevir məncə bir-birlərinə çox da qəşək yaraşıldı. Sizin maddi durumunuzun detalları haqqında da danışmalıyım. Sənin fikrin mənə təhlil eləməkdir. Nigar bilir bunu. Yox. Ağdadan odur, xəyanət edən odur. Siz boşanmaq istədiyinizə əminsiniz? Boşanıram.